bölgələrdə, rayonlarda bayraq meydanlarının olması və bayraq dirəklərinin olmasına rəğmən bayraqların o həmin o dirəklərdə niyə dalğalanmaması? Yəni, belə deyək də, bayraq üçün bugün bilirsiniz ki, Azərbaycan nə qədər şəhid verdi, nə qədər qazilərimiz var idi və bugün Ali Baş Komandanın da göstərişi ilə dediyim kimi bütün rayon və bölgələrdə Azərbaycanın hər bir guşəsində bayraq meydanları tikilib, ora nə qədər vəsait ayrılır, bayraq meydanları tikilib və bayraq dirəkləri inşa edilir ki, orada Azərbaycanın üç rəngli bayrağı dalğalansın deyə. Amma bugün nədənsə bəzi rayonlarda biz o bayraqlara rast gələ bilmirik. 50-60 metr hündürlükdə dirəyi orada inşa eləyəsən, amma o dirək boş qala, orada bayraq dalğalanmaya, çox gülünc və acınacaqlı bir vəziyyətdir. Həmin rayonun rəhbərləri icra hakimiyyətindən tutmuş, bələdiyyəsi, qəsəbə nümayəndəsinə qədər hara baxırlar, niyə nəzarət eləmirlər buna? O boyda xərç çəkilir, bayraq meydanı tikilir, bayraq dirəyi tikilir, nə qədər vəsait ayrılır, nə qədər yüzlərlə fəhlə çalışır orada. Ondan sonra demək olar ki, yüz minlərlə manat dəyərində material alınır, amma bugün baxıb görürük ki, orada deməli, bayraq dalğalan, yoxdur bayraq. Demək, 8 noyabr zəfər tarixi günü orada bayraq dalğalanıb, 9 noyabr bayraq günü münasibəti ilə bayraq dalğalanıb, amma 10-u, 11-i artıq həmin dirəklər boşdur. Niyə? Səbəb nədir? Kimin marağındadır bu bayraqları ora taxıb çıxartmaq, taxıb çıxartmaq kimin marağındadır? Kim bunları həyata keçirir? Təbii ki, bizə də maraqlıdır. Bizə də maraqlıdır. Söhbət açacağım rayonlardan biri Naftalan rayonudur və bilirsiniz ki, Naftalan rayonu bugün turistik bir zona olduğu üçün, bir rayon olduğu üçün, yəni göz qabağında olduğu üçün əslində orada hal-hazırda bayraq dirəyi boşdur. İndi həmin görüntü ilə sizi tanış edəcəyik, özünüz də görəcəksiniz ki, Naftalan kimi bir şəhərdə bayraq dirəyi boşdur, orada bayraq yoxdur. Və dediyim kimi, bütün qarış-qarış alınmış bizim işğaldan azad edilmiş torpaqlarımızda hər qarışında belə bizim əsgər və zabitlərimiz orada bayraq qaldırırdılar. Orada bayraq qaldırırdılar. Amma Naftalan ki, işğal olunmuyor. Yəni, haradakı bayraqlar asılmayıb, o rayonlar ki, bizim əzəldən bizim özümüzün olub. Amma buna baxmayaraq, yenə də deyirəm, orada bayraq dalğalanmıyor. Amma azad olunmuş torpaqlarımızda Ali Baş Komandan bayraq meydançaları tikdirdi, bayraq dirəkləri ucaldırdı orada və bayrağı özü özəlləri ilə orada havaya qaldırdı, dalğalandırdı. Və bugün dediyim kimi gördüyünüz bax Naftalan rayonunda, Naftalan şəhərində daha doğrusu bayraq dirəyi boş qaldı. Və bundan əlavə Goranboy rayonu. Goranboy rayonunda da eyni ilə həmin vəziyyətdir. İndi həmin o görüntülər də, Goranboy rayonundan olan görüntülər də mən sizin nəzərinizə çatdıracağım. Özünüz izləyəcəksiniz, görəcəksiniz. Naftalan şəhər, üzr istəyirəm, Goranboyda, Goranboy rayonunda bayraq muzeyi var, amma bayraq dalğalan. 8 noyabr zəfər tarixinə, zəfər bayramına aid olan 8 noyabr lövhələri hələ də sökülməyib yerindədir, amma bayraqlar həmin dəqiqə çıxarılır. Çox maraqlıdır. Yəni, bayraq dedim, yadıma bir məsələ düşdü mənim. Deməli, 2021-ci ildə Allah rəhmət eləsin bütün şəhidlərimizə, qazilərimizə də can sağlığı arzu edirəm efir vasitəsilə. Demək, yolla evə gedirdim. Deməli, Qaradağ rayonunda bir neçə sakin gənc uşaqlardı. Yaxınlaşdılar mənə ki, bəs məllim, şəhidlər olan qəbristanlıqda düzəldilmiş bayraq dirəyinin ikisi də boşdur. Niyə bayraq yoxdur orada? Biz də gedirik, müraciət edirik, bəs
deyirlər ki, bayraq yoxdur, belədir, elədir. Mən də məsələyə aydınlıq gətirmək üçün birbaşa baş aldım həmin qəbirstanlığa və getdim, gördüm ki, bəli, elə bu gənclər doğru deyir, iki bayraq dirəyi var, biri Azərbaycan bayrağı üçün, bir də qardaş Türkiyənin bayrağı asılsın deyə. Amma həmin gün orada bayraqlar yox idi. Məsələni nəyə gətirirəm? Deməli, mən zəng vurdum Qaradağ rayon icra hakimiyyətinin müavini Nadir Muradova ki, orada bayraqlar yoxdur, bəs bayraqların çıxarılma səbəbi nə? Təsəvvür edin ki, çox gülünc bir cavabla qarşılaşdım mən. Təbii ki, bu cavab məni əsəbləşdirdi də həm də. Mənə cavab verdi ki, bəs məyər orada bayraqların olması vacibdirmi? Təsəvvür edirsiniz, bu insanın düşüncəsi, bu insanın məntiqsiz sualı, təsəvvür edirsiniz, bu nə deməkdir? Orada bayraqların olması mütləqdirmi? Bəli, mütləqdir. Çünki orada yatan şəhidlərimiz o bayraq uğrunda canından keçdilər. Orada yatan şəhidlərimiz torpağa dəfn edilərkən tabutları bayrağa sarılıb gətirildi və onların valideynlərinə həmin o bayraq qatdalandı, öpüldü, təqdim olundu həmin o şəhidlərin valideynlərinə. Deməli, nədir? Bayraq müqəddəsdir, bayraq vacibdir, bayraq mütləqdir. Bax, bu cür geri zəkalı insanlara başa salmaq lazımdır ki, ilk öncə bayraq nədir? Bayraq bir dövlətin necə təmsil edir? Nə deməkdir? Bu barədə deməli, belə insanları maarifləndirmək lazımdır ki, məsələ vəzifədə oturmaq deyil. Hansısa rayonu idarə eləmək deyil. Azərbaycanın atributları var, simvolları var. Bax, bunları bilmək lazımdır ki, bunlar nə üçün var. Əgər biz bunları bugün bilmiriksə, biz gələcək nəslə nəyi öyrədə bilərik?